eşk ki gəlir, diqqət eləyin, eşk gələndə bəzi cismani məsələlər öz qüvvətin, qudrətin onunsunu itirir. Ona görə aşıqlar dünyaya nisbətdə nə deyirlər? Deyirlər ki, öylə sərməstəm ki, idrak etməzəm dünya nədir. Mən kiməm, saqi olan kimdir, meyi səhbanədir. Niyə? Çünki eşq gəlib məni elə alıb ağuşuna eşq sözü sarmaşıqdır, ərəb sözüdür. Sarmaşığa deyərlər. Sarmaşıq necə ki sarılır ağaca və ağacın bütün o sokun çəkir, özü inkişaf eləyir, ağacı qurudur. Eşk budur ki, insanın cismini qurudur, əsas zülalını saxlayır. Ki, hikməti dünya və mafiha bilən arif deyil, arif oldur, bilməyər dünya və mafiha nədir. Dünya və dünyada olanlarla xəbər olan arif olmaz ki, arif eşqin meyinən elə məstular ki, bilməz dünya hardan gəldi, hardan getdi. Allah rəhmət olsun, Füzuli deyir, fəzai eşqi gördüm ki, eşqin fəzasına çıxdım, daha ali varlıqları gördüm. Fəzai eşqi gördüm ki, səlahi əqlidən durəm, dur uzağa deyərlər. Elə bir eşq fəzasın deyəm ki, əqlin səlahiyyətindən uzağam artıq. Fəzai eşqi gördüm ki, səlahi əqlidən durəm, məni rüsva görüb eyb etmə, ey nasih ki, məzurəm, üzürlüyəm. Mənim rüsvalığımı mənə eyb eləməklə, mən elə bir aləmi görmüşəm ki, elə bir aləmə baxıram ki, sən dünya pərəst adamsan, sən onu görə bilməzsən. Nəsimi deyir, gözüm nuru, qəmiyyəmə, bunlar vermirlər sən, hansı aləmdəsən. Elə bir məqama gəlib çıxacaqsan ki, doğrudan da rəhmətli Füzulin dediyi söz ki, deyildim mən sənə mail, sən etdün əqlimi zail, mənə tən eyləyən qafil səni görcə utanmazmı? O adam ki, mənə tənə eləyir, o səni görəndə dediyi sözdən utanar ki, doğrudan da bunun yolunda hər şeydən keçməyə dəyər. Allah-u Teala bu zövqə dəvət eləyir insanları.